Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə çox münasib qiymətə şəxsi tikili yaşayışlı həyət evimizi təqdim edəcəm. Evimiz 3 otaqlı evdir. Yerləşdiyi yer Sabunçu rayonu Ramana Gülçülük qəsəbəsidir. Qəsəbənin girişində avtobus yoluna çox yaxın məsafədə yerləşir. Sot yarım torpaq sahəsindədir. Yerdən kürsüdə tikilib. Evin həyəti var, ancaq maşın yerləşmir. Bu geniş mətbəximiz. Qazı, suyu, işığı daimi fasiləsizdir. Qiyməti cəmi 48 min manat deyilir. Alıcılarımıza endirimdə olunacaq. Hər tərəfi qoşadaşdır. Evdə istilik sistemi də kombidir. Mətbəx mübili və sanitar qoşağın aksesuarları var. Bu da evin sanitar qoşağı. Bu da növbəti bir yataq otağıdır. 100 kvadrat da evin ümumi sahəsidir. Qiyməti 48 min manat. Əlavə sualınız olarsa, zəng edərək məlumat alın. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.